Əziz izləyicilərim, bugün sizə Zabratın tam mərkəzində 18 sot torpağın içində yerləşən bax bu gözəl ailə, iki dənə ailə yaşayan bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, ev kupçalıdır. Qiyməti 230 min manatdır. Real alıcı üçün qiymətli endirim evi əsas edəcək. Çox gözəl evdir əzizlərim. Hər kim alsa Allah xeyrini versin. Buyurun evlə tanış olun. Əzizlərim, gördüyünüz kimi həyət tam yaşıllıq, həyətdə bar verən meyvə ağaçları. Sənəti qupçadır əzizlərim.